6 iyun 2023 yıl. Saat 02:50. Rusya-Ukrayna müharibəsi fonunda bəşəriyyət daha bir müharibə cinayəti ilə üz-üzə qalır. Kherson vilayətində Kakhovka su elektrik stansiyası partladılar. Şiddətli partlayışdan sonra suyun bəndin divarları arasından ətrafa axdığı görülür. Bəndin partladılmasına görə tərəflər bir-birlərini ittiham edirlər. Ən böyük ittiham isə qərbdən gəlir. Yalnız öz maraqları üçün fətva verən qərbin dırnaqarası demokratları bildirir ki, su bəndləri Cenevrə Konvensiyası tərəfindən qorunur və onların məhv edilməsi kütləvi qırğın silahının istifadəsinə bərabərdir. Bəli, həqiqətən də Cenevrə Konvensiyasının tələbləri bütün su elektrik stansiyalarına şamil edilməli və qərbin Kakhovka su elektrik stansiyası ilə bağlı reaksiyası digər ölkələrdə də yaranan təhlükələr üçün eyni olmalıdır. Amma gəlin görək bu əslində belədirmi? Uzağa getməyə ehtiyac yox. Qısa xatırlatma edək. Oktyabr 2020-ci il. Vətən müharibəsi. Erməni hərbi birləşmələri tərəfindən Mingəçevir şəhərinə 3 raket atılır. Atılan raketlərdən biri Mingəçevir istilik elektrik stansiyasının 1-6 nömrəli enerji bloklarının qarşısına düşür. Yerli və xarici mediada bu barədə informasiyalar dayanmadan dünya ictimaiyyətinə çatdırılsa da, nədənsə qərb dairələri mövcud vəziyyətə biganə qalır. Sual olunur, suyu bulanmış qərb siyasətinin üssüz demokratlarını səssiz qalmağa nə vadar edirdi? Mingəçevir istilik elektrik stansiyasına atılan raketə görə Ermənistan hərbi siyasi rəhbərliyinə nədənsə gözün üstə qaşın var deyən tapılmadı. Bunu biz əgər müqayisə etsək vaxtı ilə 44 günlük müharibədə çalışırdılar ki, Mingəçevir su elektrik stansiyasında ermənilər uzaq vuran raketlərlə vursunlar və bu platinanın dağılması gətirib Azərbaycanın ondan çox rayonunun su altında qalması deməkdir. Təbii ki, bugün baş verən Kakhovka hadisəsinə qərb bir cürə reaksiya verir. Ciddi reaksiya verirlər ki, bu gətirib həm Kherson vilayətində, eyni zamanda Zaporoji Atom Elektrik Stansiyasında soyutma sisteminin dağıdılmasına gətirib çıxaracaq, belə bir ciddi fəsad verəcək. Lakin o vaxtlar heç Azərbaycanın haqqında bu fikirləri yürüdən yox idi. Nəzərə alsaq ki, vətən müharibəsi dövründə Ermənistan tərəfindən Mingəçevir şəhərindəki su anbarının və elektrik stansiyasının hədəf alınması çoxsaylı insan tələfatının baş verməsinə və Cənubi Qafqaz regionu üçün ciddi ekoloji fəsadların yaranmasına hesablanmışdı. Maraqlıdır. Kakhovka üçün səsi çıxanların 3 il bundan qabaq səsləri niyə batmışdı? Mingəçevir şəhərinə atılan raketlərə səsi çıxmayan dırnaqarası demokratlar Kakhovka üçün niyə xor oxuyur? Azərbaycan nə qədər bütün dünyaya bunu izahlı şəkildə desələrdi, çox təəssüf ki, qərb susurdu. Eyni zamanda Sərsəng su anbarı ilə bağlı da bu məsələ var idi ki, ermənilər ciddi cəhdlə əgər bir problem baş versə, Sərsəng su anbarının qarşısını dağıtmaq və Tərtər və bir sıra rayonların su altında qalmasına. Biz də bunu dəfələrlə ekoloji bir terrorun olacağını demişdik, lakin qərb buna da bir mənalı yanaşırdı. Yaşanan ümumi mənzərə fonunda istər Kakhovka su elektrik stansiyasının partladılması, istərsə də vətən müharibəsində ermənilərin Mingəçevir su elektrik stansiyası və istilik elektrik stansiyasını partlatmaq istəmələri mahiyyət və məzmun etibarilə eyni məqsədlidir. Fərqli olan isə qərbin ayrı seçkiliyi, Azərbaycana qarşı həyata keçirilmiş məkirli plana səssiz qalmasıdır. Bütün hallarda özlərini demokratiyanın beşiyi hesab edən qərb siyasətinin baş bilənləri hər dəfəsində ikiyüzlü və üçsüz olduqlarını nümayiş etdirirlər. Kamil Eldaroğlu, Fəzai Kamalov, Astara Xəbər.